Yağış yağanda Binə Sədərək Ticaret Mərkəzində satıcılar ziyanla qarşılaşır. Bir çox məhsul obyekt artıq sıradan çıxır, yararsız hala düşür. Bununla bağlı nə deyə bilərsiniz? Ümumiyyətlə, tədbirlər niyə görülmür ki, bax bu cür böyük bir ziyanlar üzləşməyə? İndi hansı hallarda deyirsiniz də siz bunu? Bu həmişə olmur ki, yəni bu neçə illər... Güclü yağışlar zamanı. Ay, sağ ol. Güclü yağışlar zamanı deməli bu yağışın miqdarı o qədər çox olur ki, bunu bizdən burada işləyəm, mən bunu dəfələrlə vurğulamışam. Yağışın miqdarı çox olduğuna görə, burada işləyən o motorlar da, bunları götürmür, istər istəməz, bunlar su, artıq sular mağazalara dolu. Bu təbii fəlakətdir, biz əstəvrullah, Allahın işinə qarışmaq bizim ixtiyarımız yoxdur ki bu. Üzrə hadisə olubdur, şəhərin yoxsa bu hissəsində, şəhərin başqa yerində, yəqin ki siz gəldiniz. Belə bir yağış yoxdur, heç yanda belə bir şey yoxdur. Bu ərazidə olub. Təbii ki, tədbir görülür, həmişə bu dəyən zərər ödənilir, dəymiş mağazalara nə qədər zərər dəyər, bunlar dağıdılır, təzdən bərpa olunur. Bizim elə xoşumuza gəlmir ki, burada yəni hər dəfə belə bir şey olsun, biz gəlir cavab verək və yaxud da nə çatır, nə çatmır. Biz bunları əziyyət çəkirik də əslində burada. Yəni tədbir görülür, yəni bu mütəmadi olaraq tədbir görülür. Ümumiyyətlə siz qeyd elədiniz ki, dəyən ziyan da qarşılanır. Ümumiyyətlə bax bu vaxta qədər olan bu hadisələrdə nə qədər tədbir görülür və nə qədər ziyan ödənilib deyə bilərsiniz? Ümumiyyətlə ümumi rəqəm kimi deyə olmaz, deyək ki, yanğın olub burada. Güclü yanğın olmuşdu. O mağazaların hamısı yenidən bərpa olundu. Burada mən müəyyən şeylər var, o güzəştlər olur, burada vurğulamaq istəmirəm. Yəni bunlar o rəhbərli o güzəşti də burada onları eləyir. Mağazaları təzədən bərpa eləyir, qaytarıb təhvil verir üzlərinə. Yəni bizim xoşumuza gəlmir ki belə şey. Mütləq təhvil görülür. Bunu rəqəmlə demək olmaz. Yəni burada mütəmadi deyək ki, güclü ağışlar olanda, yanğınlar olanda, o təbii fəlakətlər olanda. Bax bu dəfə ümumiyyətlə konkret hansı işlər görüləcək və təxminən nə qədər ziyan hesablanıb? Və bu dəqiqə təzə baş veribdir, bu dəqiqə araşdırma gedir. Hansı işlərin görülməsi nəzərdə? Bu dəqiqə araşdırma gedir. İndi araşdırırlar, baxırlar yerlərdə, kimə nə qədər zərər dəyir, mağazalarda. Bunlar hamısı araşdırılır da, yəni bu dəqiqə bu, az bir müddətdə olubdur, bir neçə saat ərzində baş verib bu. Ümumiyyətlə siz qeyd elədiniz ki, obyektlərə dəyən ziyan ödəniləcək və belə deyək ki, obyektlər təmir olunacaq. Bəs ümumiyyətlə obyektlərdəki, mağazalardakı o məhsullar, hansı ki artıq yararsız vəziyyətdədir və onlar satışa buraxıla bilməz, onlar alınacaqmı, həmin zərər qarşılanacaqmı satıcılara, yoxsa necə? Həmişə bir şey biz vurğuluyuruq, şəhərin başqa yerlərində də 8-ci kilometrdə yazıcılarca böyük bir yanğın olmuşdu və bir neçə o yanğını dövlət tərəfindən o yanğın deyək ki, dəymiş zərər ödəndi. Yəqin ki, yazıcılardır bir jurnalist kimi. Mən də xatırlayıram. Amma bu başladı mütəmadi hal almağa və mütəmadi hal alanda da burada cənab prezident bir dəfə vurguladı ki, dövlətin borcu deyil ki, yəni hər dəfə belə hadisə baş versin və o dəymiş zərəri ödəsin dövlət. Yəni mallarınızı sığortalayın. Bu cənab prezidentin öz ifadəsidir deyib. Yəni burada da sahibkarlar, yəqin ki onların da sığortaları var, sığorta olanlar var. Olmayanda zəhmət çəksin, bəli malını sığortalasın ki, bu dəymiş zərəri ala bilsinlər. Bu belə bir qəbul, belə qəbul olunur. Mən bir dəfə də bunu vurğulamışam. Yəni bizim cənab prezident bunu deyir, bunu vurğulur. Və biz də təbii ki, ora tabe bir orqanıq. Yəni, ümumiyyətlə biz bax bu sizin vurğuladığınız məsələ ilə bağlı da, sığorta ilə bağlı da bir çox belə deyək də satıcıya sual verdik və onlar sığortalarının olmadığını bildirdilər və qeyd elədilər ki, bununla bağlı da problem yaşayırlar. Eyni zamanda buna bu vaxta qədər baş verən bu yağıntılar zamanı onlara dəyən zərərin qarşılanmadığını da bildirdilər siz tərəfdən. Yox, biz tərəfdə mən yenə vurğuluyorum ama yenə gəlir biz tərəfə çıxır. Bu sığorta şirkətlərinlə sahibkarlar arasında da bir boşluq var. Bu birinci dəfə deyil, bu birinci dəfədir gündəmə gəlir. Mən onlardan münasibətimi bildirmişəm. Sığorta şirkətləri deyək ki, gəlib 4 dənə divarı burada sığortalayıb gedir. Burada vergi ilə bağlı məsələlər var, gömrü ilə bağlı məsələlər var ki, deyək ki, burada daxil olan məhsullar gömrükdən keçib gəlir. Bunların sertifikatı olmalıdır, nəyi olmalıdır. Bax belə elə şeydir ki, mən dəqiqli ilə bunu demirəm yəni, demək istəmirəm. Yəni burada gömrü ilə bağlı məsələlər var. Boşluqlar var ki, burada sığorta bunları eləmir. Sahibkar niyə istəməsin ki, məsələn, o malı sığortalansın, belə bir fəlakət olanda da sahibkar dəymiş zərəri pulunu ödənsin, alsın. Ümumiyyətlə, bu araşdırmanın nəticəsi nə zaman bəlli olacaq? Bunu elə bu gündəmə mən bir dəfə bir jurnalistlərə demişdim, onlar sığorta şirkətləri ilə də gedib müsahibə almışlar. Yəni siz də müraciət eləyin. Bugünkü hadisə ilə bağlı yenə deyirəm, burada araşdırma gedir. Yenə biz yəni özümüz tərəfindən bizə aid olan işləri görürük. Bizə aid olanda sığortanın biz nətər eləyək, yəni sığorta müstəqil təşkilatdır. Özü də burada Sədərət Ticarət Mərkəzi ilə formalaşıb ki, burada vergi sisteminin öz şöbəsi var, işləyirlər. Deyək ki, yağın söndürən
var, bunların özlərinin şöbəsi var burada. Fövqəladan Nazirliyin ayrı şöbəsi var burada. Yerləşibdir, hər ev öz işiyle məşğuldur. Bəs yaxşı nəzərə alaq ki, qarşıdan payız qış ayları gəlir və belə halların çox tez-tez baş verəcəyi istisna olunmur. Ümumiyyətlə, bu hallarla bağlı hansısa bir tədbirlər, qabaqlar tədbirlər görüləcəyəmiyorsa necə? Təbii ki, bu şeylər ibrətdir, dərs olmalıdır. Bütün elə resmur üzrə, eləcə də bizim üçün. İbrətdir, dərs olmalıdır və şübhəsiz ki, yəni bir ciddi tədbirlər görülməlidir. Elə bilirəm ki, rəhbərlik də bunu görür, bilir və bu dəqiqədə buradadırlar, hamısı ərazilərdədirlər, baxırlar, lazımı tədbir görəcəklər, yəni mütləq görülməlidir.